Xalqın sağlamlığı təhlükədadır. Hepatit A peyvandı mövcud deyil. Hepatit A peyvandı səhiyyə nazirliyinin anbarlarında yoxdur. Bunu ümumi sağlamlıq işbaşçısı Derya Uğur deyib. Uğur, "Xalq sağlamlığı üçün çox vacib olan peyvənd körpələrimizə verilə bilmir" deyə sözlərinə davam edib. Əsas vəzifəsi profilaktik sağlamlıq xidmətləri göstərmək olan ailə həkimləri peyvənd çatışmazlığı ilə mübarizə aparır. Səhiyyə işçilərinin artan iş yükü ilə yanaşı Hepatit A peyvəndinin olmaması ilə bağlı prosedurlara məşğul olduğunu vurğulayan Uğur, son dövrdə tetanoz peyvəndi olmadığını xatırladı. Hazırda qızılcı qaynar, nəzərə alın ki, peyvənd yoxdur deyə bu bildirib. Kəsir bitmir. Ümumi sağlamlıq işbaşçısı Peyvənd edə bilmirik. Zaman-zaman xərçəng tarama testlərimiz yoxdur. Reproduktiv sağlamlıqla bağlı materiallarımızda çatışmazlıq var. Ailə planlaşdırılması xidmətlərində də problemlər var. Ailə sağlamlıq mərkəzlərində bu anda bəzi qan testlərinin belə eləyə bilmirik deyə bildirib. Bəzi həyati əhəmiyyətli dərmanların bazarda olmadığını diqqət çəkən uğur 10 faizlik vergi artımının qiymətlərə də yansımağa başladığını qeyd edib. Hökumətin ən əhəmiyyətli ilkin səhiyyə xidməti lərindən biri olan Fəhəmlərdə dərman bazarlarını canlandırmaq və xəstə məmnuniyyətini təmin etməyi hədəflədiyini bildirən Uğur, "Gələn xəstəyə baxacaqsan, dərman yazacaqsan. Yalnız xəstəyə dərman yazmaq düşüncəsi ilə qurulan bir nizamdır. Ona görə də bu problemlər yaranır. Mentaliteti tamamilə dəyişmək lazımdır", deyə bildirib.